Nerede vereceksin? Şehirde biri bağladı. Serinlik değil. Ama serinlik. Sabirəm oğlun yığmışdı. Bayaq danışdım. Necədilər, nə tərdilər? Axşam şəkil atmışam ona. Dedim ora gedəndə yığaram danışarsın. Hadi şuan gel. Hadi. Gel tamam sağlık ama her şey kaydasında. Elə dedi gedə axşam üstü bir dəyəmlərə. Kişidən darıxmışam. Ha. Kişidən darıxmışam. 3 gün növbətimiz var. Demirəm onu qoyub gedəm. Ki həyatı bilmək olmaz. Ola bilər ayağın düşər bizim tərəflərə. İnşallah, inşallah. Onun ayağı ora ancaq mənlə düşə bilər. Orada düşsün də, hələ sənlə. Sənlə. Qırmızı maşın olan qədim bir mənəm. Hə, şox. Misir de bilmem. Adi misir yok. Sabirler çoktu.